Son sutka ərzində Azərbaycanda 4381 nəfər koronavirusa yoluxub, 3658 nəfər müalicə olunaraq evə buraxılıb, analiz nümunələri müsbət çıxan 47 nəfər isə dünyasını dəyişib. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Bugünə qədər ölkədə 167155 nəfər bu virusa tutulub. Onlardan 103555 nəfər müalicə olunaraq sağalıb, 1840 nəfər isə dünyasını dəyişib. Hazırda aktiv xəstə sayı 61765 nəfər təşkil edir. Operativ qərargah bir daha vətəndaşlarımıza diqqətli olmağı, maska, əlcək və spirtdən istifadə etməyi, sıx yerlərdə toplaşmamağı, eləcə də lazım olmadığı halda evdən çıxmamağı tövsiyə edir.